Hamıza sandus bu nəslərlə birlikdə. Dostlar, bugün nəslərlə birlikdə Aftoş 2016-cı 85 yadını saqalar. Onun yükləmə qaydasını göstərəcəm. Dostlar, bu videodan sizə heç nə istəmirəm. Bir dənə 50 like, 20 abunə gəlsən mənə bəs o. Öz halal edirəm sizə. Gəlin keçək yükləmə qaydasına. Dostlar, bunu indi buradan silək. İndi mən yükləmişəm. Bunu silək. Onu bileyim. Donur et dostlar. Telefon biraz spam kimi bir şeye düşüb. Getdik. Bunları silək ki, siz də biləsiniz də. Mən yükləmişəm. Şəkil Google'anı. Biraz donur et telefonunuzda dostlar. Google. Girin dostlar bura. Yazarıq adı neydi Allah? Buradan adından çıxır. Dostlar, burada update 9.17.3.0 və Android apksını indirir. Buradan giririk bura. Niyə belədir? Dostlar, burada yazıb indir. İndi burada gələcək dosyaya indir. Kimdə Samsung J5 var, ona göstərin. Bayan başqalar da elə bilir. Baxın dostlar, indi siz burada niyə indirmə başlamıyor? İndirmə başlayır. Baxın, indirmə başlayır. Çıxacaq indi buradan dostlar. Girəcək bura. İndi burada bəlkə yüklənməyəcək ona görə. Görə bəlkə yüklənir. Dostlar, yüklənir. Giririk bura. Buradan seçirik, buradan basırıq və update. Burada gözləyirik 5-10 dəqiqə. Dostlar, yüklədik, giririk bura. Oyunlara. Nə yazırıq? Aftoş. Burada bir dəqiqə zəhmət olmasa. Dostlar, burada bir yer var. Bura basırıq. Yüklə yazıldı. Bax dostlar, eynənidir. Baxın, eynəni. İndi yükləmə tamam. İzin ver. İndi dostlar, burada yüklənəcək. Dostlar, yüklənir gördüyünüz gibi. Dostlar, çox gözəl oyun. Məndə də vardı. Prosta sizə göstərmək üçün sildim ki, dostlar, gələcək deyəcəklər ki, yüklənmiyor. Yüklənmiyor şeylər. Girəsiniz dosyaları, son dosyaları. Ora baxarsınız, orada Aftoş yazır. Onun üstüne basasınız, özü yüklənir. Sonra indi mən sizə deyirəm, basasınız ora göyşə, yükləyə basasınız, gözləyəsiniz. Bir dənə quş sarəsi gəzir, yəni yükləndi, doğru. Uygulama yükləndi. Gələsiniz, açasınız, həm apoti deyil, nə də adı, həm o telefonunuzda qalacaq, həm də bu Aftoş yükləmə oynaya bilərsiniz. Dostlar, bu video üçün 20 like, 50 like, 20 də abunə mənim üçün bəsdir. Onu halal edirəm sizə. Mən çox istəmirəm, mən 30 YouTube-lar kimi demirəm. Aynen 500 like, 1000 abunə gəlsin. Mən burada çəkmək istəyirəm ki, maraqlı olsun. Özüm üçün də çəkirəm, siz
Mən başqa niyətlə çəkmirəm. Lopsu TikToklar, TikTok deyirəm, YouTube'lar kimi mən söymirəm. Mən qəşəng videolar çəkirəm. Proqramın adı desəz, bir dəqiqə. Proqramın adı indi mən altdan yazacağam, nə də yorumlardan proqramın adını yazacağam. Kim bilmirsə yazacağam. Dostlar 298-in baxın yüklənir. Sizdə də torçunu belə olacaq. Eynən bax indiriliyor yazacaq. Baxın. Mənim niyyətim başqa bir şey deyil ki, mən nə bilim, 500 yığım, 1000 yığım abunə. Məndən ki, mən videoları çəkirəm. İndi Çinlə videoları son. Baxın, yüklənmə. Ayarlar. Apotide geri ayarlara. Yüklə. Son, çıxırıq buradan. Hanı dosya? Bitti olmuş ki. Yüklənmədi. Hələ yüklənir. Nasıl yazıb da? Aç yazıldı. Açırıq. Kilitleyirik bura. Dostlar gördüğünüz kimi işləndi. Başla. İndi burada istədiyiniz kimi Rus dili, Gürcüstan dili, Azərbaycan dili ilə başla. Dostlar, burada da elədiyim ki, mən özüm eləmişəm burada. 24 barmaq vermək olur. 28 də 32. Amma mən Google'da yaz. Nasıl necə istədiyin qədər avtoş maşınlarına necə istədiyin qədər pedagog edilsə. Mən 24, 32, 28 vermişəm. Yox, 24, 28, 32. Mən ola vermişəm. Başqa iki barmaq yoxdur maşında. Var ya. 6 yatırırıq. 24 barmaq. Yəni mən bir proqramda onu 28 elbisi istəmirəm. Bax, məsələn, indi hansı maşından başlayaq? Bir dəqiqə. Bununla başlayaq. Niva ilə başlayaq, Niva qəşəng. Nömrə yazaq. Qəşəng bir nömrə yazacaq. Yüz de benim buradan son. Ben şimdi burada 22 parmakta. Aslında Luboy Niva maşınında 20 neçə olur? 20 olmur. Normal Niva 10-18 olur. Yani 18 olma əsas 07 ilə 06 çox olur. Mesela görəsən bir dənə qaqaş Avtoş 999. Onda bir dənə 16 var. 34-36'dır. Desən 36'da perodoktur. Qaqaş üstündə oturur pis sən. Yatdı bir qaqaş. Elə bir qaqaş durur deyir ki, video çəkim. Qaqaş deyir ki, bu nədir ola? Gəlin 07 həmişə kimi ilgilənsin. Kim hansı markalı maşın xoşsa yazsın. Həmişə kimi qırmızı deyək, qırmızıya da yox qara.
Ağ yanaşır da bizim Molly'de. Bakın Molly'de ağdan başka hiç. Ağ karanfil, bir de göl. Göl kırmızı. Ağ. Pis kasa düşmeyin. Yani teker koyak sürüş. Gözü dostum. Bəlkə belə içinəcə qalxa bilər. Zəhmətimiz deyil. Şurada keçib qalxa bilər. Qalxmasa deməli qalxmır. Hə, qalxır, içindəcə qalxır. Quruq. Dostlar, yüngül var içində. Baxın, gerçi aşçı, vay, aşı. Dostlar, sağ olun, sağlık olun. Bu da birinci videom olsun. Bu videoyu həmişə etdim, 20 vaxt gəlsə, 50, 30 abunə gəlsə. İndi təzədən bu videonun ikincisini çəkirdim, oyunları. Bu səfər bunun nədən adı? Başqa oyunu işlədim, avtoş güncəlləmədim. Bir də proqram adı qoymuşam. İndi burada linkdə var. Göstərərəm sizə. Çıxaq oyundan. Adı budur, baxın dostlar. Adı budur. Baxın. Adı budur. De bu. Yox, bu nədir? Hə, bu da adı dostlar, bu. Apotidi. Budur. Göstərdim, silindi, valla bilməm sizə nədir. Dostlar, sağ olun, salamat qalın.